Karamata bir neçə gün öncə mərhum prezidentimiz Əbülfəz Elçinəyin 80 illiyində yazın müsabiqəsi qeyd təşkil olundu və siz orada tutduğunuz yeri haqsızlıq kimi dəyərləndirdiniz və mükafatdan imtina etdiniz. Bu barədə istəyən fikirlər verir. Əslində, məsələ ilə bağlı çox danışmışam. Yəni, artıq mövzu bir neçə gün arxada qalıb. Ancaq bu təkcə bu cür şeylər gündəm məsələsi deyil də, yəni həm də necə ki, tutaq ki, Elçi bəyin birliyi hakimiyyəti dövründən 25 il keçib, amma hələ də müzakirə olunmuş. Yəni Elçi bəylə bağlı olan hər bağlı olduğuna görə hesab edirəm ki, hər zaman yəni danışmağı uyğundur. İndi Elçi bəyin birliyi hakimiyyətindən söz düşmüşkən, onun birlik hakimiyyəti haqqında ən çox səslənən fikirlərdən biri odur ki, Elçibəyin komandası zəif idi, qeyri-ciddi adamlardan ibarət idi, məsuliyyətsiz idilər. Amma aradan 25 il keçdi və bu 25 il müddətində Elçibəy haqqında, onun yübləyi haqqında məsələn ilk dəfə idi də belə bir tədbir keçirilirdi. Və imkan var idi ki, o haqlarında səslənən o cür fikirləri yalan olduğunu, əslində elə olmadığını göstərsinlər. Amma təəssüflər olsun ki, nəinki onun elə olmadığını, əslində elə olduğunu, doğrudan da yəni o cür fikirlərin, bunların tənqidlərin səslənməsində insanların haqlı olduqlarını bu Elçi bəy 80 təşkilat komitəsi göstərdi. Necə? Əvvəla bir yığışıblar, ağsaqqal adamlardır, bu qədər insanlar, tanınmış adamlar, insanlar yığışıb Elçi bəy haqqında yazı müsabiqəsi keçirirlər. Biri orada durub demir ki, bu necə şərtdir ki, həm yazı mətbuatda çap olunur müəllifin imzası ilə, həm də münsiflərə gizli imza ilə göndərilir. Məsələn, burada o cür ağıllı insanlar var, istər münsiflər arasında, istər təşkilat komitəsinin digər üzvləri. Bunların birinin ağlına gəlmir ki, bu necə bir şərtdir. Əgər müsabiqə yazı mətbuatda çap olunursa, bu niyə münsiflərə gizli imza ilə göndərilməlidir ki? Bu, yəni hansı belə Elçi bəy üçün ağlıdır bu? Şərt, bu cür şərt. İndi təbii ki, orada da hesab edirəm ki, elə yübləyində mən o dördüncü yerdən imtina elədiyim vaxtda, ondan sonraki söhbətlərdə də, hətta birinci yerin qalibi Ləman xanım özü də yübləydə dedi ki, bəs bu yerə kəramət layiq idi. Fikir verin, birinci yerin qalibi demir, ay ikinci yer, çünki əsasən məntiqlə bu cür olur. İkinci yer bu yerə layiq idi, üçüncü yer bu yerə layiq idi, deyir, dördüncü yer bu yerə layiq idi. Ona görə ki, müsabiqənin şərtlərində ədalətsizlik olması üçün, haqsızlıq olması üçün yekə bir pəncərə qoyulmuşdur. Yəni, məndən xoşu gəlməyən hər hansı münsif yazımdan bir cümləni Google-a vura bilər, görər bu kəramətindir və buna qəsdən aşağı bal verə bilər. İkincisi də ki, mən o müsabiqənin dördüncü yerdən imtina eləməmişdən qabaq. Elçi bəyin ən yaxın ilə dostlarından və alovlu təbliğatçılarından olan Ramiz Rövşən özü müsabiqəni münsiflər heyətindən imtina eləyib. Yəni, halbuki şərtlər açıqlandı orada Ramiz Rövşən, Mehriban Vəzir imtina eləyib, Ədalət Tahirzadə imtina eləyib, sonra bir münsifin yerinə gətirib Oktay Qasımovu qoyublar. Nə belə hoqqadır, bu nədir? Bəlkə mən o müsabiqəyə elə ona görə qoşulmuşam ki, orada Ramiz Rövşən var. Siz niyə Ramiz Rövşənin yazıları oxumadığını və dəyərləndirmədiyini yübləydə, yəni yekun tədbirdə açıqlayır və bəlkə mən bunu əvvəldən deyirdiniz, bəlkə mən yazımı geri götürəcəkdim və yaxud da eyni zamanda digər münsiflərim.
bəlkə heç elə bir şey müsabiqədir ki, bəlkə Oqtay Qasımovu orada iştirak elədiyin görüb mən heç o müsabiqəyə qatılmayacaqdım. Yəni bu oyundur, hoqqadır, bunun da hamısı təcrübəsizlikdən irəli gələn şeylərdir. Bildirdiniz ki, Əlifəz Elçivəri ətrafında olan insanlar səriştəsizdir. Həmin insanlar da hərəsi bir partiyanı sədridir. Siz konkret olaraq kimi belə səriştəsiz, bacarıqsız adlandınız? Yox, indi bu mövzudan kənara çıxır da, indi hərəsi bir partiyanın sədridir. Əvvəla Elçi bəyin belə çox sevirdilərsə, onun partiyasını niyə belə müxtəlif yerlərə parçalayıb, hərəsi başının üstə bir Elçi bəy şəkili qoyub, altında 52 min hoqqadan çıxır. Bunlar da Elçi bəy sevgisi, bunlar da Elçi bəy yəni, məhəbbəti, inanmıram var. İkincisi də ki, Elçi bəyi sevən adam belə bozqurt tutub tədbirdə, biri yübləydə çıxış eləyir belə qalır. Adam çıxış eləyir, əlin qaldırıb yuxarı ki, Elçi bəy, Elçi bəy, belə Elçi bəy sevirlər. Tədbirdə çıxış eləyir, bir imkan ver görək nə danışırlar, bu hənanın yeridir mi? Yəni bu dili Elçi bəy belə sevmirlər, Elçi bəy bəzən sükutla sevirlər, Elçi bəy heç, məsələn, bəlkə dən çox sevən adamlar heç indiyənə qədər onun haqqında heç nə danışmıyor. Bir də son sual, bildirdiniz ki, bu insanlar bir yazıya doğru qiymət verə bilmir, indi də hakimiyyətə gəlmək istəyirlər. Hmm. Düşünürsünüz ki, sizə yazınıza verilən qiymətin, belə deyək, ədalətli olma dərəcəsi, xalqa verilən qiymət də eynidir? Yox, əlbəttə, bilirsiniz necədir? Yəni, şübhəsiz ki, bu balaca bir, bayaq dedim də, imkan idi. Sən balaca bir müsabiqədə demokratik prinsipləri qoya bilmirsən və o prinsiplərə əməl eləyə bilmirsən, ədalətli, məsələn, bir müsabiqə təşkil eləyə bilmirsənsə, üçün sabah hakimiyyətə gəl, bu boyda dövləti necə idarə eləyəcəksən, bu qədər milləti necə bunun strukturları falan. Adi, məsələn, bu elə Elçi bəy tərəfdarları bu müsabiqəni keçirəndə. Məsələn, hansısa bir dövlət qurumunda bir haqsızlıq olandı, məsələn, o saat deyirlər ki, əslində rəhbərlik istefa verməlidir, qurumun rəhbəri. İndi sizin müsabiqədə bu qədər problemlər var, çatışmazlıqlar var. Əslində necə olmalıdır? Siz Elçi bəyə yaraşan odur ki, siz deyəsiniz ki, tənqidlərin hamısı analiz olundu, fikirləşildi ki, və doğrudan da bu iradlar. Bəli, bu irada cavab verən olmuyor. Və bu nə, yəni bu mənim iradlarıma? Niyə münsiflər heyəti imtina eləməlidir? İmtina eləyirsə, demək müsabiqənin şərtləri pozulub və istefaya getməlidir. Yəni, dediyiniz tutaq ki, məsələlər uyğunu. Nəticələr ləğv olmalıdır. Düz deyə demirəm, gedib pul verdiklər adamlardan pulları alıb qaytarıb gətirib qoymaq. Yox, yəni bir açıqlama verilməlidir ki, bəli, bu məsələlər nəticə ləğv olunmalıdır, olundu. Siz puldan da imtina etdiniz? Əlbəttə imtina elədim. Təşəkkür edirəm. Sağ olun.